Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Bakının Xətay rayonunun Babək prospektində yol nəqliyyat hadisəsi baş verib. Cəlil Hüseynova rəqqası kimi işlədiyi yaxınlıqdakı Şadlıq sarayından çıxaraq Kia markalı avtomobilinə əyləşib. Bu zaman onun avtomobilinə eyni istiqamətdən gələn Kia markalı maşın çırpılıb. Daha sonra həmin avtomobil yol ayrıcındakı nişana çırpılaraq dayanıb. Qəza törədən sürücü xəsarət alıb. Hadisə yerinə yol patrul xidmətinin əməkdaşları cəlb ediliblər.